köməkçiləri Namiq Hüseynov, Azər Əskərov, 4-cü hakim Nail Nağıyev. Azal komandası. Qapıda bir nömrə Ruslan Məcidov, 15 Oskar Sklava, 23 Tural Nərimanov, 31 Şəhriyar Rəhimov, 30 Vaşa Kastradze, 20 Branislav Arseniyeviç, 8 Qərib İbrahimov. İndi isə artıq Azalın, Azalla birlikdə yenidən bu stadiondadır. Eləsi böyrəyə doğru Asman, Elnur Abdullayevdən. Eləsi demək olar ki, nəzarətsiz idi, amma baş zərbəsi çox zəif alındı və Ruslan Məcudov topu tutdu. Tural Cəlilov ötürməyin qarşısını aldı. Xəzər Lənkəran əks uzunu Eləsi Slavik bomboşdu sol cınaqda. Eləsi topu saxladı özündə. Geri ötürmə. Elnur Abdullayev, Abdullayevın zərbəsi. Azala qol vurmağı sevir Elnur. Azal bu dəqiqə 10 klub arasında Azərbaycan çempionatının ən rahat, özünü rahat hiss edən komandası adlandırmaq olar. İndi gələn bozulma baxır. Sadə Dunqa topu elə keçirir. Təşmədə çıxdı. Və top qapıdadır. 9-cu dəqiqə Sadə Dunqa hesab açdı. Özü qazandı, özü qaçdı, özü vurdu zərbəni. Topu 7 nömrəli futbolçumuz Sadə Dunqa keçirir. Biz qeyd etmişdik Sadə Dunqa xatırlamalıdır bizə onun necə oynadığını. Sadio, Elias, yenidən Sadio. Sadio, iki nəfərin arasında çox yaxşı gördü Eliası, geriyə ötürmə. Abdullayevin bu zərbəsi qapının üstündən keçdi. Diaqonal ötürmə, Sadio artıq peyda olub. Sol cinahda Slavik Alxasov, təkrar ötürmə Sadio. Sadio'nun bu maraqlı fikri baş tutmadı. Nildo. Mərkəzdə mübarizə apardı, topu qazandı komandası üçün. Tural, Nildə artıq getməlidir, uzaqlaşmalıdır oradan. Çox yaxşı ötürmə Slavika doğru, amma çıxa bilmədi bu pası Slavik. Rahid burada başla ötürmə etsə də Azal futbolçularına düşdü top, indi sağ cınaqla eşit ucumu qonaqların. Oremi, Oremi'nin ötürməsi Turkoviç, oyundan kənar vəziyyəti yoxdur, Turkoviç. Yerli ötürmə, Oremi, 1-1. Hələ bu iki futbolçu qeyd etdik Azalın heyətində ən təhlükəli olduqlarını. Sadio doğru ötürmə, yoxdur ofsayt burada, Sadio Tonkara yerli ötürməsi. Nildo saxladı topu, qalxdı ayağa, geri oynayır Tural Cəlilov. Anderson yaxşı uzaqlaşdıra bilmədi topu, indi Azalın növbəti ucumu, uzaqdan zərbə. Tomic topu qaytardı Olurəminin zərbəsindən sonra. Qərib İbrahimov geri oynayır yenidən Olurəmi. Bir futbolçunu çox rahat keçdi. Sol oynayır Qərib İbrahimovdan yerlə ötürmə, Qligorov bu topu çatmadı. Turkoviçin zərbəsi isə alınmadı. Daha bir cross, Nildo topu saxladı. Rahid, Turkoviç, Tural Cəlilov müdaxiləsini etdi və belə, heç bir dəqiqə əlavə olunmadı. Xəzər Lənkəran Azal oyununda fasilə hesab 1-1. Baş hakimə fiti verildi və Xəzər Lənkəran mərkəz nöqtədən oyuna başladı. Hücumun son fazasında, zərbə fazasında böyük problemlər var. İndi Slavik'in ötürməsi, Sadio Tonkara başla zərbə, dublet çox yaxın idi Sadio, amma Ruslan Məcidov. Bojevski, Abdullayevlə oynayır, yenə də zərbə olacaqmı, yoxsa yox? Tural oynadı Elnur, sol ayaqla asması, Bembilo, qapı direği. Oyundan kənar vəziyyətdə qədaldı baş həkim. Maraqlıdır bu, Mbola idi oyundan kənar vəziyyətdə, yoxsa ondan sonra, zərbədən sonra topa gedən Blajevski.
Vyacheslav Tomic zamanında çıxdı, başla topu uzaqlaşdırdı təhlükəli zonadan. Blajevskinin özünü ötürməsi, Embiyla topu saxladı. Özü özünə də mane oldu burada Embiyla. Nəticədə azal müdafiəçiləri topu çıxartdılar yan xəttdən. Embiyla topu qazandı, qarşına önünə atdı və sonra Sadiyə oynadı. Sadiyə 2 nəfər keçdi. Sona qədər getdi Sadiyə, yerə yıxılmadı. Qarışıqlı qazalın cərimə meydançasında. Öncə Sadiyəni yıxmaq istədilər. Sadiyə ayağı üstə qaldı, amma sonra sanki əllə oynadı yerdə Azalın futbolçusu. Amma hakim davam dedi. İndi isə Azalın əks hücumu alınmadı. Dayan Blajevski. İrəliləməyə çalışır, amma xeyr, əvəzlənmə. Əvəzlənmə Azalın heyətində. Hakim artıq təzyiqlərlə üzləşir. Blajevski yerlə zərbəsi çox təhlükəli idi, amma qapının yanından keçdi. O sarğını elə Emin Cəfərqəliyev qoluna taxır. Fürsətdən istifadə edib. Bu da oyun başa çatdı.